Dağı Xuday çox saxtab dur. Bu yerdə turğan Ulan İgizbayevin 28 yaşı vardı. İyulun 22-sində günün günorta çağı İsıqqul gölündə çimərkən məğmalı şəkildə boğulub. Azadlıq Radiosunun Astaya Şevriyemiya TV proqramının məlumatına görə o İsıqqulla ailəsi ilə birlikdə dincəlməyə gedilmiş. Şahidlərin sözlərinə görə Ulan istirahətdən dönməzdən qabaq bir dəfə də suya başvurmaq istəyib və birdən dayaz yerdə batmağa başlayıb. Onu dərhal çıxardaraq təcili yardım maşını ilə huşsuz halda xəstəxanaya çatdırsalar da jurnalist özünə gəlməyib. Həmkarları, onu yazıları ilə tanıyan ictimai xadimlər, siyasətçilər və sadə insanlar sübh tezdən Azadlıq Radiosunun Bişkekdəki ofisinə baş çəkiblər. Onların jurnalistin bu cür ölümünə inanmaqları gəlmir. Ulan bu qısa ömründə jurnalist fəaliyyətinə görə bütün mümkün yerli və beynəlxalq mükafatlara layiq görülüb. O, ədalət keşikçisi idi. Başqalarının danışa bilmədiyi ən aktual problemləri qaldırırdı. Ulan daim korrupsiya faktlarını araşdırırdı. O, Qırğızistan cəmiyyətini narahat edən reportajlar hazırlayır, hakimiyyət nümayəndələrini narahat edən suallar verirdi. Qanunsuz torpaqlar və qəbristanlıqlarda məzar yerlərinin satılması onun sonuncu reportajıydı. Həmkarları deyir ki, reportajdan sonra ona telefonla hədələr və anlaşılmaz məktublar gəlirdi. Sonuncu dəfə ona kimsə zəng eləyib və bildiyimiz qədər o sahilə qaçıb. Onun dayaz yerdə batmasına inanmırıq. Ulan bu yaxınlarda sosial şəbəkədəki səhifəsində yazmışdı ki, naməlum adamlar ona boş məktub göndərib. Bu mafiyanın barmaq izləri xəbərdarlıqdır. Ulanın ölümü göstərir ki, bizdə peşəkar jurnalistləri qorumaq üçün vasitə yoxdur. Jurnalistin ölümünə ölkə rəhbərliyi də reaksiya verib. Qırğızistan prezident aparatı və hökumət onun ailəsinə başsağlığı verib. Jurnalistin cəsədi ekspertizaya göndərilib. İctimaiyyət dövlət başçısının nəzarəti ilə hər tərəfli istintaq aparılmasını tələb eləyir.